Axşamınız xeyir. Bu gün haqqında danışacağım məsələ fövqəladə bir olaydır. Ciddi sindromdur. Bəlkə də bu barədə heç danışmağa, bu hadisəni ictimailəşdirməyə dəyməzdi, amma axı bu hadisə ictimai müzakirədən yan keçə biləcək olay deyil. Hüquq müdafiəsi indi isə mühacirətdə olan Vidadi İskəndərinin atasının məzarını təhqir ediblər və bu prosesi videoya alaraq yayıblar. Necə və hansı şəkildə təhqir etdikləri barədə təfsilatlı danışmaq istəmirəm. Bu, iğrənc davranışı təsvir etmək də mənlik deyil, amma məzarın bir günahı varmı? Yəni, Vidadi İskəndərli ilə indiki siyasi hakimiyyət arasında anlaşılmazlıqların bəzən, laf deyək ki, çox zaman təhqiramiz ifadələrlə müşahiyyət olunan bu polemikanın onun mərhum atasının məzarına nə aidiyyəti var? Vidadi İskəndərlinin qardaşları, bacıları, digər yaxın qohumları bəyanat yayıb bildirmişdilər ki, onlar bu adamla qohumluqdan imtina edirlər və dediklərini də bəyənmirlər. Üstəlik, Heydər Əliyevin miras olaraq qoyub getdiyi siyasi kursun İlham Əliyev tərəfindən davam etdirilməsini bəyənirlər, dişlərinə qədər heydərsidirlər və s. Yəni, Göyçayın Məlik kəndindəki qəbristanlıqda dəfn edilən həmin cəsəd, o məzar Vidadi İskəndərinin atasının məzarı olduğu kimi İlham Əliyevin siyasi tərzini yaxud repressiv və korrupsiyoner siyasətini dəstəkləyən qardaşların da atasına məxsusdur. Burada o fərqi necə qoyublar? Təhqir edilən məzarın nə qədəri Vidadi İskəndərinin, nə qədəri isə Vidadi İskəndərinin o biri qardaşlarının atasına məxsusdur. Bunu necə müəyyən ediblər? Amma məsələnin bir başqa, daha fundamental şəkli də var. Bu da ondan ibarətdir ki, ölkədə siyasi nifrətin yeni ifadə mərhələsi müəyyən edilir. Bu, gələcəkdə mümkün olacaq istənilən mərhələdə yeni qisas çalarlarını da müəyyən edir. Hələlik bir sakimiyyətdir, ona görə də biz indi rəqib saydığımız diriləri də, ölüləri də bu şəkildə narahat edirik, bundan artığını da edə bilərik şəklində. Məntiq budur. Mən bunun sonrasını çox ağır şəkildə təsəvvür edirəm. Bu, siyasi mübarizəyə daxil edilmiş iğrənc bir elementdir və qətiyyətlə hesab etmirəm ki, sərt, hətta ən sərt və ən geniş şəkildə ictimai qınaqlar da bu elementi yerindəcə durdurub boğa bilər. Əksinə, bu fakt baş veribsə, davam edəcək. İctimai qınaq da bu faktın başqalarına münasibətdə təkrar edilməyəcəyinə zəmanət vermir. Açığı, tarixin hansısa çağında belə murdarlığın baş verib vermədiyini deyə bilmirəm. Bəri başdan xüsusi olaraq vurğuluyuram ki, mən siyasi mübarizədə söyüşü və təhqiri qəbul edənlərdən deyiləm. Ölkədə bəlkə də ən sərt tənqidlərin müəlliflərindən biri adını da iddia edə bilərəm. Bunu iddia etməsəm belə, kənardan verilən qiymətlərdən biri də budur. Amma əminliklə heç zaman təhqir və söyüşlərdən istifadə etmədiyimi deyə bilərəm. Təhqirin və söyüşün mətbəxindən uzaqda dayanmağa çalışmışam və hesab edirəm ki, ölkədə siyasi mübarizəyə təhqiri də, söyüşü də, yaramaz ifadələri və hərəkətləri də, şantajı da məhz iqtidar düşərgəsinin qladiatorları, briqadirləri gətiriblər. Vidadi İskəndərli və başqaları isə son zamanların fenomenləridir. Uzun müddət ərzində əks düşərgədə, yəni hakimiyyətə qarşı düşərgədə təhqirdən və söyüşdən istifadə edənlər olmayıb. Mən bircə-bircə xatırlatmaq istəmirəm, amma gözünüzün qarşısına hakimiyyətin ən uyğunsuz və qeyri-adekvat təbliğat tərzini gətirin. Uzun illər ərzində həmin təbliğat tərzinin ayrı-ayrı mərhələləri necə korladığını, necə murdarladığını gözünüzün qarşısında canlandırın və görəcəksiniz ki, bu söyüşlər və təhqirlər hansı mətbəxlərdən necə ifraz edilib. Amma heç zaman təhqirlərə və söyüşlərə adekvat sayılacaq cavab verilməyib. Son illər isə xüsusilə mühacirətdə olan azərbaycanlılar Azərbaycandakı rejimin ünvanına söyüş və təhqir kimi qiymətləndiriləcək ifadələrdən istifadə eləməyə başlayıblar. Görünür, heç də hamının əsəbləri dəmirdən deyilmiş və günün birində uzun illərin söyüş müntəxabatının yeni səhifələrini yazanların da ortaya çıxacağını gözləməyə dəyərdir. Prosesi isə, dediyim kimi, hakimiyyət başlayıb, həm də uzun illər bundan əvvəl başlayıb. Bu mərhələni də onlar başlatdı.
İctimai reaksiya adekvatdır. Hamı lənətləyir. Çünki bu sözlə, eyhamla, ağır ifadələrlə təhqir deyil, fiziki mənada nümayiş etdirilən təhqirdir. Bir nəfərin, hakimiyyətlə çox sərt üslubda danışan bir nəfərin atasının qəbrini təhqir etdilər və çağırış da etdilər ki, cəsarətin çatırsa gəl və bizimlə burada danış, gəl və qisasını al. Bu, hansı qisasa çağırışdır? Bunu təsəvvür eləmək gərəkdir. Həm də o qədər də çətin deyil təsəvvür eləmək. Ölkə isə unitaz siyasətinə keçdi, deyə bilərik. Yəni, o mənada ki, bu hərəkətin müqabilində söyüş və təhqirlərin siyasi nifrət ifadəsi olaraq ortadan qalxacağını təsəvvür eləmək mümkün deyil. Təəssüf ki, bu tərz daha da qəliz şəkildə davam edəcək. Yalnız bir halda davam etməyə bilərdi. Əgər Vidadi İskəndərinin atasının qəbrinə qarşı bu vandalizmi tətbiq edənlər ən azı uyğun hüquqi qiymətlə tövsif edilərək cəzalandırılsaydılar. Həm də bu, o demək olardı ki, bu vandalizm ölkənin siyasi rəhbərliyinə məruzə edilməyib, siyasi rəhbərlikdən xəbərsiz şəkildə təşkil edilməyib. Təbii, mən gözləmirəm ki, belə bir nəticə olacaq. Yəni, qətiyyən gözləntilərim, illüziyam yoxdur ki, hüquq mühafizə orqanları bu vandalizmi törədənləri tapıb cəzalandıracaq. Bu, siyasi iradədir və hesab etmək olar ki, ölkənin siyasi hakimiyyəti artıq bu tərzi qəbul edərək özünə qarşı dırnaqarası hörmət, əslində isə mütilik tələb etməkdə israrlıdır. Bu, həm də bilirsizmi nə deməkdir? O deməkdir ki, dünyanın hansı yerində olur olsun, azərbaycanlıların ölkədəki siyasi rejimlə bağlı fikir və mülahizələrinin ifadə tərzini tənzimləmək iddiaları var. Yəni, o sözlərdən istifadə edəcəksiniz ki, həmin sözlər bizim xoşumuza gəlsin, yoxsa burada yalnız diriləri deyil, həm də ölüləri girov götürmək haqqını özümüzdə saxlayırıq. Bu, yalnız dirilərlə deyil, həm də ölülərlə şantaj etmək niyyətidir. Biz həmişə deyirik ki, İlham Əliyevin hakimiyyəti siyasi hakimiyyət deyil, onun siyasi mahiyyəti yoxdur. Biz həmişə deyirik ki, İlham Əliyev özünü dövlət başçısı kimi aparmır. Bu davranışın adını necə istəsəniz elə də adlandıra bilərsiniz, amma bütün hallarda bu dövlət rəhbəri adına iddianın sivil, siyasi ifadəsi deyil. Nəticə də budur. Daha doğrusu, nəticələrdən biri də budur. Başqa nəticələr də var. Məsələn, elə həmin gün yayılan başqa bir xəbərdə göstərilirdi ki, Əlövsət Sadıqlı həbs edilmiş saxlanılma, tutulma tərzi insan oğurluğu kimi yozula biləcək oğlu ilə görüşə yalnız Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələrinin vasitəçiliyi ilə nail ola bilib. Azərbaycan vətəndaşı həbs edilib, haraya aparıldığı, hansı şəraitdə saxlanıldığı, hansı əsaslarla tutulduğu bəlli olmayıb, nəhayət ən azı bir həftədən sonra atası onunla görüşməyə yalnız qırmızı xaç nümayəndələri işə qarşandan sonra nail ola bilib. Bəlkə burada başqa bir simvolik məsələ haqqında da qeyd eləmək olardı, yəni Əlövsət Sadıqlı oğlu ilə görüşü qırmızı aypara cəmiyyətinin üzvlərinin vasitəsi ilə yox, məhz beynəlxalq qırmızı xaç cəmiyyətinin nümayəndələri vasitəsi ilə əldə eləyib. Qırmızı aypara bizlikdir, onu ələ almışıq, onu özəlləşdirib öz malımıza çevirmişik, qırmızı xaç cəmiyyəti isə hələ də Azərbaycan ərazisində öz prinsiplərinin hansısa hissəsini qoruyub saxlaya bilir. Amma bir daha həmin söhbətə, həmin mövzuya qayıdıram ki, hadisə Göyçay rayonunda Məlik kənd qəbristanlığında baş verib, törədilib. Göyçay rayonunun Məlik kəndi. Vidadi İskəndərinin atasının qəbri üstünə getmişik. Əgər yerini denən qeyrətçi oğlansansa, gəl atayın qəbrinə yeyə dur. Bunun üstündə Azərbaycanın gəncləri, büyünlərim. Əgər yeyə durmusansa, yerini denən bu günlərin biz onun qəbrindən çıxardaq o itin meydini. Utanıb ölmüsən sən. Bizim onu öndərimizin, bizim prezidentimizin şərəfinə, bizim prezidentimizin ailəsinin şərəfinə belə qaralar yaxırsan. Çox təəssüf edirəm ki, bu epizodu göstərməyə məcbur oluram. Açığı, əvvəlcə heç istəmirdim ki, bunu sizə göstərim, amma mərhumun ailə üzvlərindən bəziləri israrla bildirdilər ki, onlar bu qabalığın nümayiş etdirilməsini istəyirlər və istəyirlər ki, Azərbaycan cəmiyyəti də bütün dünya da buna qiymət versin.
Əlbəttə, qarşı tərəf bu hadisə ilə bağlı ictimai qınaqların qarşısına bəraət cəhdləri ilə çıxacaq. Bəraət cəhdlərindən də biri bu olacaq ki, həmin bu cəmiyyət gərək Vidadi İskəndərlinin özünü ittiham eləsin. Demək istəyəcəklər ki, əl çatmaz ünvanda yerləşən Vidadi İskəndərlinin söyüşlərinə zamanında irad bildirmək lazım idi. Amma az əvvəl dediyim kimi, siyasi münasibətlərdə söyüşün ifadə forması kimi seçilməsinin tarixi 2000-lərin əvvəlinə gedir. Bu məqsədlə hətta bütöv telekanallar və televiziya proqramları yaradılanda bu ifadə forması siyasi çəkişmə üslubu kimi seçilmişdi. Uzun illər ərzində hakimiyyətin özü ilə həmin ritorika əsasında danışanlar olmayıb. Uzun illər ərzində hamı belə hesab edib və lənətləyərək bildirib ki, bu cür ifadə tərzini siyasi çəkişmə müstəvisinə daxil eləmək olmaz. Uzun illər ərzində bir mənalı şəkildə vurğulanıb ki, söyüşün və təhqirin iki başı var və günün birində mütləq sizin özünüzlə də həmin ritorika ilə danışanlar tapılacaq. Amma hökumətin bu təbliğat və oponentlərini aşağılamaq tərzini seçənlər, onu məqbul sayanlar bu xəbərdarlıqları boş veriblər, davam etdiriblər. Cəmiyyətin nüfuzlu şəxslərini qarşı ən ağır və ən ləyaqətsiz şəkildə təhqir prosesini davam etdiriblər. Nəhayət, günün, ayın, ilin birində kimlərsə tapılıb ki, qarşı tərəfdən həmin ritorikanı onların özlərinə qaytarmaqla fikirlərini ifadə etməyə başlayıblar. Vidadi İskəndərli də onların biridir. Onun atasının məzarını təhqir edənlər isə yenə də həmin siyasi hakimiyyətin düşərgəsindəndirlər ki, onlar siyasi çəkişmə tərzi olaraq söyüşdən və təhqirdən istifadə etməyin uzun bir praktikasını mənimsəyiblər. Məzarı təhqir edilən şəxs kimdir? Təbii, Vidadi İskəndərlinin atasıdır. İskəndərov İskəndər Qasımoğlu. Üç dəfə də Sovet hakimiyyətinin möhkəm mükafatlarından olan Şöhrət ordeni alıb, yəni hər üç dərəcədən olan Slava ordenlərinin kavaleri olub. Bu, aşağı-yuxarı Sovet İttifaqı qəhrəmanı adına bərabər olan bir dərəcədir. Tanınmış adam olub, mərhum və Sovet hakimiyyətinin inzibati elitasına daxil olub. İndi hakimiyyətdə ən yüksək vəzifələrdə təmsil olunan adamlar necə fikirləşirlər? Cəmiyyətdə əkilən, artıq uğurla cücərdilən bu nifrət ağacları nə zamansa qisasa çevrilib, onların özlərinin yaxud dünyadan köçmüş valideynlərinin ruhunu qarsmayacaqmı? Mərhum İskəndər İskəndərov da bir ailənin deyil, yəqin ki, zamanında bütöv bir nəsliyin, hətta bütün rayonun sayılıb seçilən aqsaqqallarından biri olub. Həm də nə dəxli var, bütün rayonun mu, bütün bir nəslin mi, ya kimlərinsə aqsaqqal olub, adam həyatda yoxdur. Bu dünyada deyil, İlham Əliyevin rejimi ilə onun oğlu Vidadi İskəndərli arasındakı çəkişmələrin tərəfi deyil, o dünyadadır. Azərbaycanlıların dediyi kimi, biz hamımız yalancı dünyadayıq, o isə ölüb və haqq dünyasına gedib. İndi bu hərəkəti törədənlərin də aqsaqqalları, valideynləri, babaları, nənələri köçüb, həmin dünyaya gedib. Ölkənin üzərində bu dünyada qurulan siyasi münasibətlərin üfunətini o biri dünyaya transformasiya etmək cəhdi də ən murdar əməllərdən biridir. Üstəlik, onu nəzərə alsaq ki, indiki siyasi münasibətlərin yaranmasında heç bir iştirak payı olmayan adamlar kimi köçüb gediblərsə. Ölkədə siyasi hakimiyyət olsaydı, ictimai münasibətlər bu səviyyəyə gəlib çıxmazdı. Bu, yalnız Vidadi İskəndərliyə qarşı hərəkət deyil, Azərbaycan cəmiyyətinə qarşı təhdiddir. Cəmiyyətin min illər ərzində formalaşmış etik kodekslərinin təhqir edilməsidir. Əgər ölkədə siyasi hakimiyyət olsaydı, ictimai münasibətlər belə bataqlıq səviyyəsinə daşınmazdı. Zamanında hakimiyyət bu tərzdən imtina etməli idi. Qəbri murdarlamaq təhqirdir, amma bu fakt baş veribsə, ictimai münasibətlərin ifadə tərzi murdarlandı deməkdir. Bunun məsuliyyəti isə siyasi hakimiyyətin üzərindədir. Dəyərli izləyicilər, bilin və agah olun ki, polemikalara bu cür ritorikaların, bu cür davranış tərzlərinin daxil edilməsi ölkəni idarə edən hakimiyyətlə onun cəmiyyəti arasında uçurumun heç zaman aradan qalxmayacaq, heç zaman yox edilə bilməyəcək bir məsafəsini yaradır. Bunun adı nifrətdir, ictimai nifrətdir. Biz hər dəfə hansısa qabalıqların, hansısa inzibati vəhşiliyin şahidi olanda
mütləq deyirik ki, bundan o yanası yoxdur. Amma görürsünüz ki, demək ki, vandalizmin və inzibati qabalığın hüdudları yoxdur. Pisliyin hüdudları olmur. O, dərinləşə-dərinləşə gedir, dayana bilmir, sınır tanımır. Azərbaycan nifrətə yoluxdurulur. Gün bə gün bu nifrətin ifadə tərzi daha da sərtləşir və qəlizləşir. İndi heç kim bu dünyadan köçüb rahat olacağını da kəsdirə bilməyəcək. Bu pislik hətta dünyadan köçənlərə qarşı da cəza əməliyyatları müəyyən edirsə, deməli onun sərhədləri haqqında optimist fikirlər bildirmək mümkün deyil. Təəssüf ki, belədir. Ölkə bulanıq bir şəkil alıb. Get-gedə bu bulanıqlıq, bu bataqlıq rəngi daha da tündləşir. Bu duruşu dayandırmaq üçün də xalq özünü tanımalı, səfərbər olunmağı bacarmalıdır. Və salamat qalın, bu hadisə haqqında isə bundan artıq bir şeylər deyə bilmirəm.